Kimsə şübhə etməz ki, Azərbaycan cəmiyyətinin üzləşdiyi problemlərin kökündə maariflənmə, daha doğrusu insanlarımızın kifayət qədər maarifə yiyələnməməsi dayanır. Bu problemi yoluna qoymadan qabağa getmək çox çətin olacaqdır. Maariflənmə nədir? O, çox ölçülü anlayışdır. Maariflənmə müəyyən elmi, mədəni səviyyə deməkdir. O, hüquq və azadlıqlarla bağlı olan məsələdir. Maariflənmədə əxlaq, ləyaqət və kamillik kimi elementlərin yeri görünür. Maariflənmənin ilkin meyarı Allahın bəndəsinə verdiyi ağlın imkanından, bəndənin yararlanma imkanına və bundan irəli gələrək sonuncunun özünü çiçəklənməyə nail olmasıdır. Maariflənmə siyasətin kökündə duran bir nəsnədir. Kant deyirdi ki, maariflənmə insanlığın qeyri-yetkinlikdən xilas olması deməkdir. Maariflənmənin antonimi kimi Kant qeyri-yetkinliyi göstərir. Kanta görə yetkin olmayan insan başqaları tərəfindən yönləndirilir. Beləsi öz ağlından istifadə etməyi düşünmür. Daha sonra Kant qeyd edir ki, insan qeyri-yetkin vəziyyətdə öz təqsiri üzündən qalır. O, bunu heç də şəxsi düşüncənin çatışmazlığı ilə deyil, kənardan təsir olmadan öz düşüncəsindən istifadə etmək üçün qətiyyətin və qeyrətin çatışmazlığı ilə əlaqələndirir. Kant müraciətlə insanlara deyirdi, öz ağlından istifadə etməyə qeyrətin olsun. O, buna maariflənmənin devizi kimi baxırdı. Qeyrət məfhumu Azərbaycan mentalitetində xüsusi çəkiyə malik olsa da, onun maariflənmə məsələsində rolu çox passivdir və demək olar ki, nəzərə çarpmır. Əslində, maarifləndirmə ilə qeyrət arasında rabitəyə nail ola bilmə və belə rabitəni mentalitetə otuzdurma cəmiyyətimiz üçün bugünkü düşdüyü vəziyyətdən çıxış yoludur. Maariflənmə 2x2 bərabərdir 4 formulasını öyrənməklə bitmir. Yalnız təbiət elmlərini bir tərəfli qaydada öyrənmək də ona çatımlılığın göstəricisi ola bilməz. Məsələn, atom bombasının kəşfinə nail olan bir tayfa kifayət qədər ictimai münasibətlərdən baş çıxarmasa, dünyanın hansı fəlakətlə üzləşə biləcəyini təsəvvür etmək o qədər də çətin deyil. Cəmiyyətin maariflənməsində ölkəni yönləndirənlər xüsusi rola malikdir. Təəssüf ki, avtoritar rejimli cəmiyyətlərdə yuxarıların maariflənməyə münasibəti pozitiv olmur. Bu, Azərbaycanda da belədir. Cəmiyyətimizdə yuxarıların maarifləndirməyə mənfi münasibətinin kökü Sovet dönəmindən gəlir. O vaxtlar ictimai elmlər yalnız Sovet ideologiyası üzərində qurulmalı idi. Alternativ fikrə yer yox idi. Qərbdən nə gəlirdisə, hər şey tənqid olunmalı idi. Hətta bu şərtlərlə belə ictimai biliklər əhalinin çox az hissəsi üçün çatımlı idi. Buna görə də Sovet rejimi təbiət elmləri ilə müqayisədə cəmiyyət elmlərinin inkişafında maraqlı deyildi. Sovet təhsil sisteminə politologiya, sosiologiya kimi istiqamətlər yad hesab edilirdi. Azərbaycanı dünya görüşləri Sovet dönəmində formalaşan Sovet təfəkkürlü insanlar idarə edir. Müstəqilliyin etdiyi xırda korrektələr istisna olmaqla ictimai elmlərin öyrənilməsində heç bir yenilik yoxdur və bu məsələ ciddi nəzarət altındadır. Yazılmamış qaydalar siyasət və onunla məşğul olmağı yalnız yuxarıların yaşıl ışıq yandırdıqları dairələr üçün və yalnız müəyyən şərtlər daxilində mümkünlüyünün diktəyidir. Müasir dünyamızda sivil cəmiyyət quruculuğu isə sıravi vətəndaşın siyasi proseslərə fəal müdaxiləsindən, ictimai işlərdə təşəbbüskar olmasından keçir. Azərbaycanda siyasət və ictimai işlərlə məşğul olmaq üzərində isə qeyd etdiyimiz kimi yazılmamış bir tabu hökm sürür. Universitetdə işlədiyim dönəmdə bir gün kafedrə müdürüm məni xüsusi söhbətə çağırdı. Görünür, haralardasa mənə görə çağırılıb, məzəmmət olunmuşdu. Mövzu siyasi fəaliyyətim idi. Adam özünün vəzifə imkanlarından yararlanaraq, açıq tekstlə siyasətlə məşğul olmamağı məndən tələb edir və özünü belə tələb etməyə səlahiyyətli hesab edirdi. Halbuki nə hüquq, nə əxlaq, nə də hansısa yazılı öhdəliklər mənim müdürümə bu imkanı vermirdi. Bu, formalaşan mühitdən irəli gəlirdi və həmin mühit bu gün də Azərbaycanda hökm sürməkdədir. Məhz onun nəticəsidir ki, haqsızlığın girdabında can verən ölkədə nə bir universitet müəllimi səsini çıxarır, nə də ölkədə bütün dünya boyu haqsızlığa qarşı həmişə ön sıralarda olan tələbə kütləsinin mövcudluğu hiss olunur. Necə deyərlər, hər şey nəzarətdədir. Son dönəmlərdə cəmiyyətimizdə intellektuallardan ibarət müxtəlif qruplar fəaliyyət göstərir. İnsafən belə qrupların ictimailəşdirdikləri əksər yazılar maraqlı olur. Onlar müasir dünyamızın ən qabaqcıl kəşfləri, texniki elmlərin ən son nailiyyətləri barədə cəmiyyətə məlumatlarını çatdırar. Amma cəmiyyətin sivil idarəçiliyi ilə bağlı elementar məsələlər ətrafında müzakirə açmaq, nümunə gətirməkdən bir qayda olaraq vaz keçərlər. Onlar rahatlıqla vətəni vəsf edər, amma Azərbaycan insanının bugünkü durumunun səbəblərinin analitik təhlilinə çox vaxt baş vurmazlar. Oxucuya çatdırmaq istədiyimiz fikir maarifləndirmənin bir tərəfli deyil, özünə kompleks yanaşma tələb edən bir proses olması ilə bağlıdır. Maariflənmədə cəmiyyət və fərd,
dövlət və vətəndaş problemi daha həll edici olmalıdır. Maariflənmə ilk növbədə fərdin öz hüquqi statusunun dərkindən keçir. Yalnız belə halda yekunda yetkin fərd yetişdirməyi hədəfləmək olar. Buna nail olmaq asan məsələ deyil. Xüsusən qeyri-yetkinlik hazırda Azərbaycanda olduğu kimi insanların xasiyyətinin ayrılmaz bir hissəsinə, onun həyat tərzinə çevriləndə. Azərbaycan insanı bugün özünün düşdüyü vəziyyətlə barışmış kimi görünür. Amma belə vəziyyətdən qurtulmaq nə qədər çətin görünsə də, çıxış yolları da istisna deyil. Bugünkü maariflənmə ilk növbədə nələri hədəfləməlidir? Azərbaycan insanı dərk etməlidir ki, onu yönləndirən hakimiyyətin mənbəyi onun özüdür. O, Respublika Üsul İdarəsi ilə idarə olunan bir dövlətdə yaşayır. Bu dövlətin əsas məqsədi vətəndaşlarına layiqli həyat səviyyəsini təmin etməkdir. Hakimiyyətin bir əldə cəmləşməsi yol verilməzdir. Heç bir əlamətdən asılı olmayaraq, hüquq və vəzifələrə münasibətdə hamı qanun qarşısında bərabərdir. Hakimiyyəti seçki yolu ilə dəyişdirmək mümkündür. Dövlət büdcəsi bir qrup harın məmurun yox, onun öz büdcəsidir. Ölkədə ümuminin mənafeyinə cavab verən təhsil, səhiyyə, vergi sistemi olmalıdır. Hüquq ədalətə söykənməlidir. Məmur vətəndaşın xidmətçisidir. Ölkəni təqaüd yaşında olan axıl qocalar deyil, enerjili, təhsilli, gələcəyə nikbin baxan vətəndaşlar idarə etməlidir və s. və ilaxır. Əslində Həsən bəy Zərdabi, Mirzə Ələkbər Sabir, Cəlil Məmmədquluzadə və digər maarifçilərimizin fəaliyyətinin kökündə də geniş mənada məhz bu missiya dayanmışdı. Elə isə Kantın təbirincə desək, bugün vətəndaşlarımızı öz ağlından istifadə etmək üçün qeyrətə çağıran nə qədər insanımız var?